Hürmetli komite reisi Rüstem Bey Kurbanov, hürmetli mehmanlar, tədbir iştirakçıları. Azərbaycan Mədəniyyət Mərkəzində sizləri salamlayırıq və bugünkü gözəl tədbirdə iştirakınız üçün sizlərə öncədən öz təşəkkürümüzü bildiririk. Уже второй день. Весь этот год в Азербайджане объявлен годом Гейдар Алиева в честь его столетия. И Узбекистан, как братская Азербайджану страна, присоединилась к этим мероприятиям. И уже с начала года проведено очень много мероприятий. Сегодня мы участвуем на одном из этих мероприятий, организованном центром имени Гейдара Алиева. Очень приятно, что здесь деятели искусства как Узбекистана, так и Азербайджана активно принимает в этом участие. Гейдар Алиевич был великим человеком, сделавший очень много не только для Азербайджана, но и для всего тюркского мира. Азербайджан и Узбекистан активны участники тюркского мира, и в этом контексте у нас есть очень много проектов, которые мы будем воплощать в жизнь. Мы познакомились с работой центра, мы познакомились с музеем истории. И сегодня с утра мы посетили аллею Гейдара Алиевича в самом центре Ташкента. Потом у нас была встреча с азербайджанцами, проживающими в Узбекистане. Сейчас мы участвуем на этом мероприятии. Мы встречались также с моим коллегой Рустамбеком Курбановым, с которым у нас есть меморандум о сотрудничестве, которое подписано между нашим комитетом и комитетом в Узбекистане. Я хочу сказать, что важность этого мероприятия заключается в том, что еще больше сблизить азербайджанский и узбекский народ. Я поздравляю центр с такими мероприятиями, которые они проводят ежемесячно, мы об этом знаем. Мы тоже стараемся их поддерживать в начинании, как и все остальные другие диаспорские организации. Мы работаем в более чем 70 странах мира, и одна из активных наших диаспор находится именно в Узбекистане. Bu il Azərbaycan Respublikasının ümummilli lideri, böyük yolbaşı Haydar Əliyevin 100 illiyi ilə bağışlanan tədbirlər nə fəqət ölkəmizdə, bütün qardaş ölkələrdə, xüsusilə də türki dövlətlərdə, Özbekistanda da kəng nişanlanmaqda. Haydar Əliyev Azərbaycan-Özbekistan münasibətlərinin rivacında katta xidmətləri var və Haydar Əliyev həm Sovet dövründə, həm də müstəqilliyə erişdikdən keyin Azərbaycan rəhbəriyyətində bulgan Özbekistanla münasibətləri katta əhəmiyyət verən bir şəxsiyyət. Haydar Əliyev, Şaraf Rəşidov arasındakı dostyana münasibətlər ölkələrimiz və xalqlarımız arasındakı dostluğun bir ifadəsidir. Və Özbekistanla Haydar Əliyevin 100 illiyinə bağışlanan tədbirlər kəng nişanlanmaqda. Özbekistan Dövlət İqtisadiyyat və Diplomatiya Universitetində Haydar Əliyevə bağışlanan xalqara konferensiya ötkəzildi və bu konferensiya Özbekistan Senatı və Azərbaycan Elçixanası və Haydar Əliyev namında Azərbaycan Mədəniyyət Mərkəzi birgəlikdə təşkil qılındı. Xalqlarımız ortasındakı əlaqələr, dostyana münasibətlərin küp əsrlik tarixi var və Azərbaycan-Özbək xalqları daim bir-birini yaxşı görədilər və Özbekistanda Azərbaycan mədəniyyətiqə, Azərbaycanda isə Özbək mədəniyyətiqə katta qızıqış var. Xalqlarımız arasında, dövlətlərimiz arasında münasibətlər hər yıl rivaclanadı. Ötkən yıl bizim prezidentimiz Muxtaram İlham Əliyevin Özbekistana 3 marta təşrifi oldu və biz biləmiz ki, Özbekistan dövləti Muxtaram Şavkat Mirziyevin tapşırığı bilən Azərbaycanın Füzuli vilayətində gözəl bir, çıralı bir məktəb qurulmaqda və yaxınki bayitlərdə bu məktəbində açılış mərasimi bölədi.